Allahın heç nəyi əsirgəmədən yaratdığı bu əfsanəvi gözəlliyin üzərində müqəddəs ruhların dolaşdığını duyduqca, az qala hər qarşımda pirlərin, ocaqların, türbələrin yerləşdiyi torpaqları dolandıqca, insan özünü daha çox dərk edir, paklaşır və Allaha yaxınlaşır. Yeryüzünü buz örtən dövrdə də bu yerlərin hifz olunması ilahi möcüzə deyilmi? Buzlaşma dövründə kökü kəsilmiş dəmir ağac, qara çöhrə, azad, şimşat kimi ağacların yeryüzündə nadir nümunələri də bu yerlərdə qalmışdır. Yalnız pirlərin ətrafında qalmış şimşad ağacları bu müqəddəs ocaqları həmişə yaşıllığı ilə bəzəyir. Ariflərin sultanı, türbət-i müqəddəs Sultan Babagil adlandırılan müqəddəs ocaq. Müqəddəs ruhların dolaşdığı bu məkan həm də qədim tariximizi əks etdirən plastik sənət abidələri ilə zəngindir. Burada olan qoç figurları, başdaşları, mixik yazıların həkk olunduğu qəbirüstü abidələr bu sirli məkanın tarixi sənədidir. Günəş və kümbəz şəkilli başdaşları zamanın əksləri kimi hardasa unudulmuş tarixi işarələrlə xatırlamağa köməkli edir. Talış meşələrinin ən qədim palıd ağacı da bu abidələrlə həmahəng yaşayır. Hələ orta əsrlərdə Azərbaycan Ulu Şərqin mədəni-iqtisadi mərkəzlərindən biri olmuşdur və təbii ki, bu dövrdə Azərbaycan mədəniyyəti öz intibah dövrünü yaşamışdır. Talış dağlarının zirvələrindən tutmuş ətəklərinə qədər bir ərazidə yerləşən Lerik rayonunda bu intibahın içərisində olmuşdur və rayonun ərazisində 142 adda maddi mədəni abidələr mövcuddur. Bu abidələrin əksəriyyətini pirlər və ziyarətgahlar təşkil edir. Bu ziyarətgahlardan biri də Baba İbrahim piridir. Baba İbrahim piri yerlərdə yaşayan, bu ərazidə yaşayan əhalinin müqəddəs ziyarətgahlarından biridir. Baba İbrahim deyilənlərə görə, yəni bunun tarixi bir qədər dəqiq öyrənilməsə də, rəvayətlərə görə Nizaməddin Əmrə Şahsevər Gilanı kəskəri ilə bir dövrdə, birinci şah təması bir dövrdə, yəni Səfəvilərin hakimiyyəti illərində bu əyalata göndərilmiş hakimlərdən biridir. Bunlar həm əyalat valisi olmaqla yanaşı, həm də İslam dinini yerlərdə təbliğ etmişlər. Böyük nüfuz və hörmət sahibləri olduqlarına görə xalq arasında dərin hörmət qazanmışlar. Baba İbrahim təbii ki, dünyadan köçüb gedəndən sonra da onun qəbri, qəbrüstü abidəsi tikilmiş və xalq dönə-dönə bu müqəddəs ziyarətgaha ziyarət etmişdir. Baba İbrahim pirinin üzərində həmişə cümə axşamları çıraqlar yandırılır. Bu çıraqlara kənardan baxanda adama elə gəlir ki, bu çıraq haqqın, həqiqətin dərgahına aparan yolun mayaqıdır. Uca dağları gəlin kimi duman duvağına bürünmüş bu məmləkətin saflığı, paklığı insan övladını heyrətə salır. Analarımızın ismət timsalı olan yaylıq kimi dağların başına örtülən ağappaq duman buraların ana qədər müqəddəs olduğunu demirmi? Adama elə gəlir ki, buralar dünyanın ən uca yerləridir. Söhbət bu dağların sadəcə olaraq dəniz səviyyəsindən neçə metr ucalıqda olmasından gedir. Bu dağlar həm də ona görə ucadır ki, qoynunda Peyğəmbərimiz Rəsul-i Əkrəmin yaxın adamlarına vətən olmuşdur. Tarixdən məlumdur ki, Peyğəmbərin vəfatından sonra Əbdülməlikin, Umevlərin, Abbasilərin hakimiyyətləri dövründə Mədinə əhlinə, seyidlərə divan tutulmuşdu. Hakimiyyətin amansız zülmündən qurtulmaq üçün onlar Talış dağlarına üz tutur və Talış meşələrində məskən salırlar. Rəvayət edirlər ki, Peyğəmbər övladlarına qarşı amansız olanlardan gizlənmək üçün buralara köçmüş Mədinə əhli yerlərini bilən olmasın deyə gecələr od-ocaq qalamaqdan çəkinmişlər. Zaman yol boyu ötən karvan kimi gəlib keçdi.
nə zalimlər qaldı, nə də onların hakimiyyətləri. Tarix hər şeyin doğru dürüst qiymətini verdi. At kimi dörnala çapan baxt vədə haqqın haq, xeyrin şər üzərində qələbəsindən xəbər verdi. Nurlu şəxsiyyətləri, ali cənablıqları ilə seçilən peyğəmbər övladları, böyük nüfus sahibi olaraq xalq arasında dərin hörmət qazandılar. Dünyadan köçəndən sonra belə, qəbirləri pirlərə, türbələrə, ziyarətgahlara döndü. Bir vaxtlar zalimlərin qorxusundan, ocaq qalamaqdan çəkinən müqəddəslərin köçüb yurt saldıqları vətənində əbədi alovlanan, sönməyən ocaqları qaldı. Baba İbrahim pir ətrafında bir zamanlar mövcud olmuş meşələr qırılsa da, iki nəhəng vələs ağacı bu müqəddəs ocağın keşiyində əsgər kimi dayanmışdır. Zamanın, tarixin keşməkeşlərini sinə gələn bu ağaclar, Baba İbrahim şücayətinin, Baba İbrahim alicənablığının canlı şahidləridir. Dağların zirvəsində qərar tutmuş, fəxrin isə piri. Kənd ağsaqqalı, 80 yaşlı Ataxan Ağayevin söylədiyinə görə, əvvəllər bu yerdə böyük kənd olmuşdu. Sonralar kənd tədricən buralardan köçmüş, yalnız qəbristanlıq qalmışdı. Burada dəfn edilmiş imam övladının qəbri müqəddəs ziyarətgahlardan biridir. Fəxrinisə pirini yerdə əhali Fəxrikiz piri adlanır. Xalq hörmət əlaməti olaraq bu ziyarətgahı bərpa etmişdir. Pirin dəqiq tarixini bilən yoxdur. Yalnız nəsildən nəsilə müqəddəsliyi nəsihət və vəsiyyətlə ötürülmüş, bu nurlu şəxsiyyətinin qəbrinə ehtiram göstərməyi hamı özünə borc sayır. Bu borc elə borcdur ki, insanı imanına və inamına bağlayır. Ziyarətgahlardakı ağaclar möcüzəli görkəmə malikdirlər. Qureyşlər Məhəmməd sələvatullahı təqib edəndə, Allahın əmri ilə hörmçək mağaranın ağzında tor hörmüşdü. Adam elə gəlir ki, bu ağacda tor quran hörmçək də müqəddəs ruhları qorumaq üçün Allahın əmrini icra edir. Qartallar oylağı bu məkanda sönməyən ocaqlar yanır. Bu ocaqların istisinə qızına insan, göylərin sultanı, şahinlər kimi haqqa tərəf qanat çala-çala, müqəddəsliyə doğru əbədi can atmaqdadır. Deyirlər ki, yer üzündən sular çəkiləndə ilk dəfə uca zirvələr görünməyə başlayır. Bəşər övladı da məhz belə ucalıqlarda təşəkkül tapıb, sular çəkilə-çəkilə təzə obalar, məskənlər salır. Bu dağlar təkcə dəniz səviyyəsindən yüksək olmasına görə yox, həm də tariximizi, ulu keçmişimizi yaşatdığına görə uzadır. Uzaq keçmişimizin, qərinələrin sorağı daşlaşan tarixdə, tarixləşən daşlarda yaşayır. Bu daşlar tarixin yaddaş kitabıdır ki, hər səhifəsində bir dövrün silinməz izləri var. Yaşı bir əsri çoxdan ötmüş ixtiyar qocanın görüb eşitdiyi, yaddaşında saxladığı nə qədər hadisənin şahididir bu dağlar. Keçmişi yada salmaqda, ötənləri xatırlamaqda ən yaxşı həmsöhbət elə bu dağlardır. Sinəsində qərinələrin izləri qalan, bir vaxtlar bəşər evladının yaşayış məskəni olmuş mağaralar bu dağların ən yadda qalan abidələridir. Hər biri uzaqdaş dövründən üzü qoyanı, tarixin sorağını yaşada-yaşada
dünyanın yaşı kadar uzun bir yol geçip gelir. Dağlarla hem yaşı dolduğuna göre, yaranıştan bugüne kadar olan tarihi üstaş yaddaşlarında koruyabilir. Üç tane mağarada olmuşum. Mağaraların her birinde insan maskanı olması hakkında dedik malumatlarım var. Ve bu mağaralarda doğrudan da muhtelif türlü tarihi eşyalar geniştir, çoktur. İnsanlar vaktiyle burada yaşamakla alakadar özdeşik iz koydular. Mağaralarda olan tarihi eşyalar tahtı kablardan tutmuş tunç dövrünün alatına kadar, mis dövrünün alatına kadar ve hatta taş dövrünün alatına kadar hansı ki 12 min yıl tarih koydular taş baltaya. Böyle eşyaların olması bütün bizim Azerbaycanımız dünya sivilizasyonunu tanıtmaya çok büyük fayda verir. Mağaraların hakkında danışmakla tarmaz. Ta insan öz gözüyle görmese, onların güzelliğini dert etmese, hiç süre onlar hakkında geniş malumat vermek olmaz. Mağaralar çok. Dağlara çıktıkça, geldikçe ben de hava soğundu. Geldikçe hava soğundu. Ne kadar burada tarihi abideler var, ne kadar da tarihi eşyalar var. Böyle şeyler demek çok bunu ispat edildi bizim dağların, mağaraların tarihi çok kadim. Tekçe Üzeyir Mağarası'nda aparılan araştırmalar buraların en kadim insan yaşayış meskenlerinden biri olduğunu sübut edilir. Çok hadiselerin, çok dövranın şahidi olunur. İndi uzak görünen, adına tarih dediğimiz hadiselerin çoku, abidiye çevrilen bu mağaraların, taşların gözleri önünde baş verir. Her mağara bir neslin, bir tayfanın, bir kabilenin ilk müqəddəs ocağıdır. Her qarışında bir dövrün tarixi yaşayan dağların əhatəsində qərar tutan, ucqar bir dağ kəndinin sakini olan Əli Heydər müəllim, gələcək nəsillərə keçmişlə bağlı yerləri nişan verib, onları dünənləri ilə, tarixləri ilə tanış edib, yaxınlaşdırır. Əlbəttə, gələcəyi keçmişlə qovuşdura-qovuşdura, ulu, şərəfli dünənə, qayğılı öz taliyinə çevrənin rastlaşıb tapdığı eksponatlar, ən əziz yadigar, ən böyük mükafat kimidir. Lerik rayonu Azerbaycan'ın en kadim abidelerle zengin olan bir diyardır. İlk bakıştan görünebilir ki Lerik'in arazisinde büyük mühteşem tikiller yoktu. Saraylar yoktu, meçitler yoktu. Ben kadim saraylardan, kadim meçitlerden söhbet yaparım. Lakin bu yanlış bir fikir olardı ki. Çünkü Lerik'in özüne məxsus olan, hiç de bu tikillerden az ehemmiyeti olmayan güzel abideleri var. Tabiat yarattığı mağaralar Lerik'te taş dövründen insanların mesken yerleri oldular. Yaylakları Enyeli Tunç dövründen beri cürbecür tayfaların mesken yerleri oldular. Antik dövrde burada büyük yaşayış meskenleri, büyük kabirsanlıklar mövcud olup ve bugünlerde biz bunların izlerini hamısını görürüz. Bugünler demek olar ki qeyde alınmış abidelerin siyasına göre Lerik en sık abidelerin, arkeoloji abidelerinin sık olan rayonlardan biridir. Eksponatlarının sayı 5000 ötmüş bu müzeyde məhz keçmişine bağlı olan bir insanın tapıb topladıqlarına göstərdiyi etibarın, ülfətin nəticəsində yarandı. Daş balta, taş dövrünün, tunc balta, tunc dövrünün yadigarıdır. Zaman baxımından qərinələr qədər uzaqda olan keçmiş bu daşlarda, saxsı qablarda, müxtəlif bəzək əşyalarında bugün də yaşamaqdadır.
mağara, Eride mağarası. Bizim bu Respublikada en iri mağaralardan biri budur. 600 kvadratmetre kadar bir sahası. Buraya kadim insanlar yaşıyor, insan meskensi olur. Uşaklar, gözü sahası kapkırıntıları. Bunlar demek insanın yaşamasını alamadığını gösteriyor. Bundan başka toprağın kuruşuna bak. Gözü de bir neçe hisseden ibarettir. Küldür, adı tandır külü. Adı tandır külü. Ama burada gördüğünüz zaman taş kömür. Burada taş kömür burada. Böyle adi kömür. Bin illerdir, 100 bin iller boyu burada insan yaşıyor, insan meselesi olur. Onların demek istifade ettiği vasıyla derin oduncağlar kalıp yeri toprağın altında bile taşlar. Hiç izleriz gözü de. Kara hiç izin. Uzak alanı. Ya buna bu gözü, bu karaltı bu gözü, buna hiç izin diyor. Bak orada da var. Orada da var. Orada bak ocak yeri var. Göz açıp her tarafta güzellik gören beşer evladı, doğulduğu yeri ilahileştirip bütün varlığıyla torpağa bağlanır. Belki de vatan deyilen âli bir duygu bu bağlılıktan yaranır. Söz, adet enene, musiki, medeniyet yarandı. Lakto deyilen zerb musiki aleti de kadimlerden yadigardır. Onun ritmi taşlaşan abidelerin yaddaşındakilerle hemahenk seslenir. Kimi müdrik, zirveleri güneşe çatan, nur içinde yüzen, dağlarda tebiyyət tesefavetidir. Suların nəğməsi, taşların yaddaşından kopan tarihlerin sesine karışıb, bu dağların müdrikliyindən, uzun ömürlüyündən, uzalığından burada yaşayanlara da pay düşür. Elbette bu dağlar her gün neyse hatırladır, neyse yada salır. Ve ister istemez bu yerin sakinleri tez dağlarla, daşlarla hemsöhbet olurlar. Bir esirden çoktu ki bu dağlar yaşı 120'ni ötmüş ihtiyar gözüye kadim zamanlardan, ulu keçmişten danışır. Daş yaddaşı da kan yaddaşı kimidir. Yurdun tarihinden haberdar olmak için o yaddaşı oyatmak lazımdır. Bu yerlerin yaddaşında da çok hatırlar kalır. Bir vaxtlar yaşayış meskeni olup buralar. Büyük bir elin şad günleri de, bel günleri de burada geçir. İndi bu divarların her daşında bir hatıra, bir tarih mürgülüyor. Tarih belki de öyle yaddaş demeydi. Zaman kervanı öte öte bu dağlarda öz izini saklayıp gerdişini daşların yaddaşına hekki. Geçmişleri özdaş yaddaşlarında koruyup kovgalardan keçire keçire getiren bu abidelerin her biri sanki hansısa gayri adi kuvvetin
müəyyən tarixi dövrün əbədiliyinə uzatdığı heykəllərdir. Müxtəlif dövrlərə aid qəbirüstü abidələrlə zəngin olan bu yerlər tarixin yaddaş kitabının açılmamış səhifələridir. Qədimliyinə görə seçilən, yaşları bilinməyən bu qəbiristanlıqlarda həyat dayansa da, şərəfli bir tarix yaşamaqdadır. Bu tarix, xalqın, millətin vətənə, ulu yurda nə dərəcədə mənsubluğunu göstərən əlahəzrət fark. Əksəriyyəti qoç heykəllərindən ibarət olan bu daşlar, yaddaşlarında öz dövrünü saxlaya-saxlaya tarixə, tarixləşə-tarixləşə başa çevirir. Və beləcə yaranıb tarixin daş, daşın tarix yaddaşı.